Əsir vətənin düşmüş, qirov götürülmüş vətəndaşlarla bağlı dövlət komissiyasında toplanmış materialların təhlili zamanı 20 il yaşlı Azərbaycanlı gənc atəkçi Fərhəd Rəhmanovun əsirlikdə qəhrəmanlıq və dəyanət nümayiş etdirməsi faktı diqqətə gəlbət etmişdir. 1991-ci ilin dekabr ayının 7-sində Şəhidlər Xəyvanda anıtmə rəsmindən sonra biz Şəhərə izlam olunduq də Şəh getməyimiz başladı Şuşada birinci daşaltından. Dekabr ayının 20-sində biz Xərcəhan kəndinə mehzam olunduq. Xərcəhan kəndində çox sərt müvəqqətlər var idi orada. Xan kəndinlə üzbəz idi. Çox ağır yer idi, həddindən artıq. Amma yaxşı da strateji mövqe idi. Sözümü mən götürürəm. Bizim balaca qardaşımız Fərhada yerli sakin idi. Yəni biz mühasirə düşəndə Fərad da bizim yanımızda idi. İş günləri bizdən qabaq da uşaqlar var idi. Hansı ki, tağımı ki biz dəyişmişik. Fərad orda da uşaqlara kömək eləyirdi. Bu oğlan ələbi çimərləmlə bir, bir posta e, bir iki gecələr mənimlə durdu. Ələbi silahımı verdim, o silahı yoxudu. Və sonra e, gecələr yatmırdı bu oğlan. Mən mərtəl qalırdım ki. Elə gedirdim, "A kimdən durubsan?" Məsələn mən Əbdüləz Əbdüləzimdən soruşurdum. "Əbdüləzim, sən kimdən durmuşdun gecə?" deyir Fərhadla. Gəlirdin Fərhad yenə mənimlə Fərhad dururdu. Və axırda bu köməklik elədi oğlan çünki yaxşı döyüşlərdə iştirak edirdi. Ermənilər oturduğu yerlər ki var idi, onları gecə ilə, yəni gedib biz ordan o qənimət götürdüyümüz, yəni silahları bizə o təklif elədi və qorxmadan irəli düşüb bizə buların pozisiyaları harda oturduqları Hansı yerdə olduqlarını acan bircə-bircə bizə deməyi və o silahın qənimət götürülməsi səbəbcarı ilə fərhad oldu. Ya mənim avtomatımı götürərdi, ya uşaqların ya maqazin doldurardı uşaqlara. Getdikcə biz sıxlaşırdıq. Həm yuxarıdan gəldirdilər, həm böyrdən gəldirdilər. 1991-ci ilin son aylarında artıq üç tərəfdən mühasirəyə alınmış Xankəndih şəhəri Körkü qəsəbəsində gedən döyüşlərdə 22 nəfərdən ibarət könüllülər dəstəsi son mövqelərini dəyişmədən vurmuş. 13 nəfər itki verməklə qəsəbə sakinlərinin mühafizədən çıxarılmasına müvəffəq olmuşlar. Yerli cəmaaddan da heç kim qalmamışdı. O vaxt ki var idi, bizə hətta gəldi başqa kənd cəmaatı da, dedi ki, kömək eləyəriz, sizin çıxmaquza gəlin çıxaq. Buradan salamat adam çıxmayacaq. Ona təkliflər də olundu. Komandanımın tərəfindən, uşaqlar tərəfindən, mən özüm tərəfindən Şahi Fərad, <coughs> "Bəs nə niyət çıxmadın arad? Get çıxıb gedərdin gələsən. Birdən ki bu müasirədir gör. Dilim yox, mən çıxa bilmərəm. Ayıb olar" demiş. Çox belə ağır, yəni döyüş getdi 27-sinə, 28-sinə keçən gecə. Deməli, Ermənlər bizim Arxa tərəfdən bizə postlar alırlar. Burnunun ucun çıxarsı edib vururdular. Yəni o cürə güllə yağırdı biz olduğumuz yerə. Belə oldu ki evi partlatdılar hər bir neçə istiqamətdən. Biz yaralı olduq hamımız. Yaralı vəziyyətdə bizi sürüyə sürüyə apardılar. Xan kəndində indi təcridxana deyirlər məndən ora gətirdilər. Həmin vaxt, yəni ki, əsir götürülən vaxt. Uşaqları görmüşük, həmçinin Fəradı da. Ondan sonra biz bir-birimizi görməmişük. Ancaq səsimizi eşitmişük. Allah yiraq eləsin. Mən hələ bugünkü gündə o rəhmətli Fəradın səsi qulağımdan getmir. Yəni öğlən gününə qədər də getməyəcək. Elə bildim ki, məni dəyillər, o, o dərəcədə. Yəni mən hə, çox həyecanlı idim. Titirin deyirdi ki, "Yox. Qarabağ bizimdir." O sözü dedi Fərhad. Onlar Fərhadı özlərinə ram edə bilmirdi. Və Fərhad onların dediklərinin əks cavab verdiyinə görə Fərhadı on lapış gəncə verdilər. Fərhadı bizdən soruşdular. Bu halalıdı. Biz də əvvəldən danışıldı ki, yerləcək ki, Bərdədəndir. Erməni təhsil etmişdi ki, o erməni deyirdi ki, biz səni tanıyırıq, sən falan kəsin oğlusun. Elə bir ətini onun kəsirdilər, sümüyünü sındırırdılar. Hələ elə də olmuşdu. 28 yanvar 1992-ci il tarixdə Fərad Ədədçiyevin məyidi müqabil tərəfdən alınaraq Ağdam rayon mərkəzi xəstəxanasında müayinə olunarkən Məhkəmə tibbi ekspertizası tərəfindən onun bədənində hər biri ayrı-ayrılıqda insan ölümünə səbəb ola biləcək 72 müxtəlif işgəncə növü aşkarlanmışdır. O şahid oldu. Hansa Qarabağı vermədi. Əlbəttə ki, onun ölümü bizim üçün, Azərbaycan xalqı üçün şərəfli bir ölümdür. Bu itki baxmayaraq ki, nə qədər bizə ağır olsa da, biz o yükün altında yaşayırıq. Biz saf-səfəhətə yaşayırıq, başımız dik yaşayırıq ki. Dünyaya gətirdiyimiz evladlarımız öz torpağını necə sevirlər və o torpaq üstündə necə şahid olublar.